Salam əziz müəllimlər, vaxtınız xeyir olsun. Bugün Edvento.net saytı üzərində bir digər dinamik fəaliyyət növünə baxırıq. Bu fəaliyyətimiz Magic Boxes adlanır. Magic Boxes çox maraqlıdır. Yəni demək olar ki, viktorina təşkil edən və ya sinifində canlanma yaratmaq istəyən hər müəllimin istifadə etdiyi maraqlı fəaliyyət növlərindən biridir. Digər platformalarda mən bunun analoqunu açıq deyim görməmişəm. Varsa da siz məni xəbərdar edin ki, belə bir fəaliyyət növü var. Mən yalnız bizim platformada bilirəm bunu. Və ilk öncə Magic Boxes fəaliyyətini yaradaq. Create Activity deyək və Magic Boxes fəaliyyətini yaradaq. Məsələn, belə deyək də, sadəcə Victorina olsun adı. Victorina. Bu şəkildə Create Activity dedik, fəaliyyət yaradıldı. Bu fəaliyyəti yaratdıq, adı bura düşdü. İlk öncə arxa fon təyin edək fəaliyyətimizə bir dənə. Məsələn, belə bir abstrakt arxa fon təşkil elədim mən bunun üçün. Və burada məsələ nədən ibarətdir? Burada məsələ qutular yaradıb, içinə nələrsə yerləşdirməkdən ibarətdir. Burada qutunuza ad verə bilərsiniz. Məsələn, qutunun içinə sual da yaza bilərsiniz. Onsuz da qutu qeydiyyatdan box 1 olaraq keçir. Yəni, siz istəsəniz də istəməsəniz də. Məsələn, burada mən göstərim. Məsələn, box 1, save box. Fikir verirsinizsə, box bura düşdü. Nömrə olaraq box onsuz da box 1'dir. Yəni, siz bura box 1 yazmaya bilərsiniz. Məsələn, bura sualınızı yaza bilərsiniz. Yazaq ki, sual. Məsələn, belə sualınızı yaza bilərsiniz. Bu şəkildə bunu boxlarınızı burada yerləşdirirsiniz. Hər boxun içərisində mətn ola bilər və ya hər hansı bir fayl ola bilər. Yəni, bu şəkil ola bilər, audio fayl ola bilər, təbii ki, video ola bilməz. Video olsa YouTube'dan və ya başqa bir mənbədən link atmağınız məsləhətdir və bu şəkildə hər qutunu ayrı-ayrı yaradıb yerləşdirirsiniz. Və bu qutular hazır olandan sonra mən yekun mənzərəni hazır bir fəaliyyət içərisində göstərmək istəyirəm. Mənim burada dashboardda öz fəaliyyətlərimin içərisində Magic Box var idi. Gəlin tiplər bölməsindən Boxes dediyimiz fəaliyyət tipinə baxaq. Bəli, burada var. Deməli, The Magic Box fəaliyyətimiz var. Məsələn, belə bir fəaliyyətimiz var. Buna bir baxaq. Host live eləyək bunu. Bu şəkildə fəaliyyət hazırdır, yığılıb, içəridə qutular var və şagirdlər bu qutuları açırlar və bir açılan qutunu bir daha açmaq olmur. Və bu necə olub, necə ərsəyə gəlib? Gəlin redaktə ekranından da göstərim bunu sizə. Məsələn, eyni məntiqlə mən burada qutular yaratmışam və qutuların içərisinə hazır suallar qoymuşam. Məsələn, bu qutuya baxaq, 6 nömrəli qutuya. 6 nömrəli qutunun içərisində belə bir sual var. Yəni, bu qutunu seçən şagirdin qarşısına belə bir sual çıxır və şagird onun cavabını göndərməli olur və oyun bu məntiqlə işləyir. Bir sayta geri dönək və burada biz qutular fəaliyyətini görə bilirik. Bu müəllim ekranıdır təbii ki. Şagird ekranı üçün burada bir neçə özəlliyi göstərəndən sonra şagird ekranına baxarıq. İlk öncə burada qutu var. BX ilə başlayır, Box Activity olduğu üçün. Burada QR kod paylaşa bilərsiniz və ya endirə bilərsiniz bu fəaliyyətin QR kodunu və ya link kopyalayıb gedə bilərsiniz başqa bir yerə və ya qutuları təkrar qarışdıra bilərsiniz. Qutuları bu şəkildə qarışdıraq və təkrar qutular qarışdılar. Game Reset dediyimiz, yəni qutular həm qarışırlar, həm də ki, öncəki istifadəçi artıq cavab verə bilmir. Bir növ oyun yenilənmiş olur. Mən oyunun linkini götürürəm. Burada copy link deyirəm və gəlirəm digər bir tabın içərisində bunu açıram. Fikir verirsinizmi? Artıq bu şagird ekranı kimi görünür. Müəllim ekranı bu şəkildədir. QR kod, link və ya oyunun fəaliyyətin kodu burada görünür. Amma şagird ekranında sadəcə select a box to answer deyir. Yəni bir qutu seç və cavab ver deyir. Şagird qutunu seçir. Mən maraqlı olsun deyə bu linki bir neçə yerdə açmaq istəyirəm. Bir yerdə daha açıram. 2 yerdə açmışam hal-hazırda bunu. İndi birincidən seçək ikinci qutunu. Seçdim. Burada bir cavab verməyimi istəyir. Bunu böyüdə də bilərəm bu şəkildə. Bütün ekrana gətirə bilərəm. Buradan cavabımı yaza da bilərəm. Belə. Ya da ki, buradan add image deyib, kompüterdən hər hansı bir şəkili götürüb, məsələn, belə bir ekran şəkili var. Bunu bu suala cavab olaraq da ora yükləyə bilərəm. Şəkildə yükləndi. Submit answer. İndi maraqlı məsələ ondan ibarətdir ki, mən cavab verəndən sonra artıq ikinci bir qutu açma səlahiyyəti məndə yoxdur. Yəni, mən cavabımı verdim, oyunu şagird tərəfi olaraq bitirdim. İndi ikinci qutunu açan şagird gəlir, görür ki, bu qutu artıq açılıb. Yəni, şagird o qutunu artıq aça bilmir. İkinci şagird başqa bir qutu açmalıdır. Bu qutunu ikinci şagird açdı. Mənə artıq açmışsınız deyir. Bu da təbiidir, çünki eyni IP adres üzərindən, daha doğrusu eyni browser üzərindən qoşulduğum üçün və təbii olaraq mən bu qutunu açmış sayılıram. Gəlin profilimi dəyişim, başqa bir profillə daxil olaq və eyni oyunu oynamağa çalışaq. Daxil olduq bura.
linklə daxil olduq təbii ki. Qutular fəaliyyəti yenə görünür. Baxın, bu qutu açılıb və cavab verilib. Mən indi burada başqa bir qutu açmağa çalışıram. Məsələn, bu qutunu açdım. Amma cavab vermədim. İndi burada maraqlı məqam nədən ibarətdir, onu göstərirəm. Qutunu açmışam, amma cavab verməmişəm. Yəni cavabımı hələlik göndərməmişəm. Qayıdıram öz profilimə, müəllim profilinə. Bu yox, bu müəllim profilidir. Burada deməli bu mənim profilim. Burada maraqlı olan ondan ibarətdir ki, baxın, fikir verirsinizmi? Yəni burada 3 tipdə qutu var. Birinci tip qutu bağlı qutulardır. Yəni hələlik heç kimin açmadığı qutular. İkinci tip qutular açıq, amma içi boş qutulardır. Bu o deməkdir ki, bu qutu açılıb, yalnız şagird hələlik cavabı göndərməyib. Ona görə mən bu iki növ qutunu müəllim olaraq klikləyə bilmirəm. Mənə maraqlı olan qutu bu üçüncü növ qutudur. Fikir verin, onlardan fərqli olaraq bunu klikləyə bilirəm mən. Bu qutunun içində isə cavab var. Kağızlara fikir verirsinizmi? Yəni içinə cavab qoyulub göndərilib. Mən bu şəkildə bunu açıram. Verdiyim sualı görə bilirəm burada. Təkrar böyüdə bilirəm. Bunun altında şagirdin mənə yazdığı cavabı və o cavaba yüklədiyi şəkili görə bilirəm. Bu da yenə deyirəm, instant qiymətləndirmə və sorğu aləti və ya viktorina alətidir. Bu şəkildə maraqlı bir dərs təşkil edib şagirdlərinizi maraqlandıra bilərsiniz. Bəlkə də bunun başqa bir variantı ola bilər ki, şagird cavab verəndən sonra müəllim ona bal da versin. Bu da bizim perspektiv planlarımız arasındadır. Amma hələlik ki, bu dinamik fəaliyyət olduğu üçün, baldan söhbət getmədiyi üçün hələlik bu formada tətbiq edirik və məncə olduqca faydalı və gözəl bir fəaliyyət növü alınıb. Bu da bizim Magic Box fəaliyyəti. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.